Orada sakitliği berqərar eləyin. Deyirəm ki, zibillər burada yığılır. Atan yox. Baxın. Kim atır? Həmçinin atıram da zibillərdir. Elə bilsiz. Oy, prinsesa. İdi suda. Prinsesa, idi suda. Qazanımı görürsünüz də. Ay bala. Nə tefal. Nə bilim nə. Bu deyil, tam da bundadır, dad da bundadır. Neçə vaxtı mənim bu doyuğam yaman səsküyə səbəb olub. Ona görə dedim ki, TikTok'da canlıda döyüğa pişirim. Siz də tıklayın. Yəni tıklayın. Rəqsanə boşundan gəlir, sizə iş görmür. Ha. Nə olsun? Görsən bu yanmış qızı. Bunda nələr var? Mən səni güdürəm. Bunda nələr var? Onu nəyə soxdun otluğa? Bu da şeydir, yox bunu da yuyacam orada dəsmallarım var. Buna siləcəm onları. Qazanımı gətirdim uje. Canlıya girmək istəyirəm. Deməli deyir ki mənə, 2000-dən çox adam olmasa, mən sənin canlına girməyəcəm. Görün, bu boyda böyüt, əziyyət çək, müğənni elə, nə bilim belə xalq artisti elə, hamı tanısın, pul qazansın. Mənə deyir. Mən xalq artisti olsam, məni indi gözləri götürmür. Gör xalq artisti olsam, nə qədər infaq keçirdən olur. Ay, gözləri götürmək nə edirsən? Aynur xanım hədiyyə göndərib. Aynur xanım sağ olun, sırğalar da göndərin. Təşəkkürlər. Tıklayın. Aynuşum öpürəm, çox sağ ol. Çox sağ olun. Mənə baxandan, məni izləyəndən xahiş edirəm, tıklasınlar. Bu soyuqda, bu marozda girmişəm. Yenə gəldim öz məkanıma, öz yerimə. Bəli. Bu günlərim doyuğa pişirəcəm. Mən canlıda görünən kimi qalxdı böyüdülər. Gör. Özünü tərifləməyinə baxın. Gör, mənə gələn yoxdur. Yəni buna görə gəldilər. Ha. Gördünüz? Gör, nə tər danışır, ha, anasından. Eyb yoxdur, canı sağ olsun. Mənim əzlərim, axşamınız xeyir olsun. Nə tərsiniz, nə var, nə yox, necəsiniz? Dünən də gələ bir qəşşək bir Ağcabədi toyundaydıq. Qızım Aysunla bir yerdə oxuduq. Belə qəşəng belə müğənnilər hamı oynatdıq, belə qəşəng hamı oynadılar, dedilər, güldülər. Hər şey çox qəşəng oldu. Və mənim bu döyüğam həqiqətən də hamı yazırlar. Döyüğa yox, dovğa. Yəni Bakı ləhcəsində mən doyuğa deyirəm. Xoşumuz gəlmir, mənə izləmir. Mənim doyuğam yəni ki, artıq öz sözünü deyir. Və doyuğam da bu günlərim istədim ki, təzdən bir canlı açım, biz doyuğa da piş düş eləyim. İndi pişirəcəm canlı. Moderatordur, motordur, nə də onun adı? Moderator. Moderatorumuz oradadır. Gəlir. Moderator, yəni moderator, belə. Moderatora deyərsən ki, insanlar narazılıq eləyirlər ki, niyə mənə bütün sözləri demirlər. Mesajları oxuyun, xahiş edirəm mütləq şəkildə. Mesajları oxuyun, bax, göyüm axşamdan, bəh. Ana, vətən nə gözəldir ellərin, gözü oxşayıb könül açan çöllərin, əlvan geyib açılıbdır. Deyirəm, Ruslar anası ölmüşlər səsin. Bu qonşumuz Kitaydır. Kitaydan gəlibdir. Bu Rusdur. O qabaqdakılar da Azərbaycan çörəyini yiyib, burunlarından gəlsin ermənilərdir. Bunlar da Ruslardır. Deyirlər, görün bu nə qışqırıq, bu vahişəndir. Deməli, göylərimin hamısını mamama qurban olum. Mamam Azərbaycandan göndərib göylərimi. Qatığı da belə qəşşək süzməklə bir yerdə. Qatıq da nə qatıq. Blenderdən keçirtmişəm. Elə qəşəng canına sağlıq. Hə, düz deyil. Çəmədandan 5 dənə Aysun gətirib. Onu demək lazımdır, nəzər alaq. Oyana. İndi bunu bura töhməkdir, zülüb. Aya, tüstünü eləmə. Deyirlər şey olacaq. Yox, yaxşıdır. Tüstünü eləmə. Boynu yerdə qalsın. Vay. Hənə? Nazlı xanım sizə hədiyyə göndərib. Kim xanım? Nazlı xanım. Elə bilən Nadilə Səfərlin deyirsən. Deyirəm, nə yaxşı Nadilə mənə hədiyyə göndərib, ondan çıxmayanış. Qalxdıq, bütün üzümə töküldü. Duyğanım hamı soruşur ki, qazanı niyə yekədir?
Bu belə. Buna bax, əllərimcə batdı. Su yox da, burada əllərimi yuyum. Bax, buna. Mən canlıda ola bu zəhlərə bax. Lena Krasnaya kimdir ha? Bu kimdir? Yana xanım. O suyu açın, əlimi yuyum, xahiş edirəm. Ebi, o krantı aç. Nazlı xanım sizə hədiyyələr Xanım, bir göndərir. də icazənizlə, xahiş edirəm. Çox sağ olun. Yavaş, əlimi batırım, xahiş edirəm. Ay Allah! Elə bir getdim. Belə Azərbaycana gəldim. Ha, su belə əlimdən axır-şar qəşəng. Hə, tıklayırlar mı? Hədiyyə də göndərirlər. Ay sağ olun, tıklayır. Kim mənə şir göndərsə, o şirdən sırazı ona göndərəcəm. Nə? Bu da mənim yumurtam. Bunu götür xanım, get sağ ol. Sakin bir də onu qarışdır. Bu da mənim yumurtam. Tökdüm içine yumurtanı da. Tut, get, əsvidaniya. O axloylarım görürüz, bax bu axloy oradaydı. Amma mənim axloylarım var. Bax belə. Rəhmi gəlir. O telefona gəlir və o da sənə gəlir. Hala. Elə kimsə ha. Roma. Elə kimsə. Aha. Qatığı qarışdırıram. Ha qardaş. Ha. Qarşında canlıdayıq. Bir saat yarıma yığaram da sizə. Canlıdayıq, bəli. İndi canlıdayıq prosta. Yığarıq. Bir saat yığacaq. Reklamlar da gəlir ha. Deməli, mən bu arada, mənim əzizlərim, reklamlarımız gəlir, bəli, düzdür. Bir çox produksiyalar gəlib bizə. Roma İntihası dedi ki, produksiyaları gələn həftən paylaşacaq, hə Roma? Ona görə bu dəfə salmadım. Sağ olsunlar, bizə yaxşı şeylər göndərilir. Amma bu arada kostyumum yenə də, hamını soruşursunuz. Mode in Fazil Emraslanov. Yəni Fazil müəllimin bir mağazasından və geyimləri və bunların hamısının optavoy yəni bir dəfənlik satışı var bizdə. Müraciət edə bilərsiniz. Bizim dairəklərimizdə bizi cavablandıracaqlar. Fə, nətər üstülüklər, nətər üstülük. Göyərtini mamam göndəribdi Azərbaycandan. Belə yarpağa qədər. Bu kimdir o görürsən yeriylə bir. Hə, yavaş hə, orada şiş var hə. Biz oturayıq oğlan hə, evimiz yıxılar hə. Yavaş elə, alo. Ha. Canlı yayındayım Aysel xanım, buyurun eşitəm sizi. Donubdu. TikTok'da əmin. İndi girdim. Qoşul. Davay. Yaxşı. Bu da bu yanmış Aysel var, jurnalist odur. Nə istəyir bilmirəm. Deyir 5 dəqiqə mən də qoşulayım. Deyirəm qoşul. Hə. Karoçi, mənim əzizlərim. Nə var, nə yox, necəsiniz, nə tərsiniz deyil. Mənə hamı nə yazır? Mənə yazırlar ki, Rəqsanə xanım, sizdən sonra mən də başlayıram, girirəm canlıda yemək pişirirəm, girirəm, nə bilim, stol hazırlayıram. Biri yazır ki, Allah canımı sağ eləsin, səndən sonra arvadım şeyə gəlibdir, cuşa gəlib, arvadım pişirir, düşürür. Deyirəm, Allah canını sağ eləsin arvadını. Və mənim qazanlarımı xahiş edirəm, lağ eləməyəsiniz, zarafatsız deyirəm, ha. Bu dəqiqə mənim qazanlarımdan eş satışda yoxdur. O tefal, mefal, hamısı boş şeylərdir, əsas bunlardır. Bunlarda olan tam, dad, hamısında var ki. Mənə ləzzət edir, bunlarda pişirəm. İndi bunu pişirəcəm, gözünüzün qabağında, soğanla yiyəcəm. O gün xəngəli pişirmişəm, təsəvvür ki, bir də görüm xəngəl şəkilləri göndəriblər. Nə qədər adam gecə durub evində xəngəl pişirir. Gör, mən nə qədər savab iş görmüşəm. Hə. Bu qazanı ona görə palçıqlayıram ki, sonra yuyanda hissi rahat geçsin də. Və sonra yapışır, yulmur axı ona görə. Hə, gör nə qaynayır, qatığım qaynayır belə qəşəng. Bugün canlımız nə qədər olacaq, neçə saat olacaq ay qardaş? Şey tez pişəcək. Nə, bax, belə qəşəng. Bu belə. Hə, və mənim əzlərim, mən də bu show biznesi izləyirəm, mən də baxıram.
Mən bir-iki yenə bir mövzulardan danışmaq istəyirəm. Açığı, mən son vaxtlar Rozanın bu çıxışlarına baxıram, Rozanın konsertlərinə baxıram. İndi ola bilər ki, Rozanın repertuarında bir o qədər bizim toylarımıza uyğun və nə bilim, belə mahnıları yoxdur. Amma maşallah, oxuduğu mahnı ilə yəni Özbəkistan, Qırğızistan, Türkmənistan, Almata, Qazaxıstan, hər yerdə yəni ən azından Azərbaycanı tanıtdı, Azərbaycanın bayraqlarını qaldırır, ən azından necə deyim, mahnını oxuyur. Yəni, amma nə paxıllıqdır, niyə gözünüz çıxır, o Rozadan yazmırsınız? Bax, mən ora sual verirəm sizə. Niyə paxıllıq eləyirsiniz, niyə gözünüz çıxır? Gərək qırğın, dava, saç yoldu. Bunun ərini o saxladı, onun ərini o saxladı. Ondan sonra filankəsin sponsoru filankəsdir, filankəsin hacısı filan şeylərdir. Elə şeyləri yazasınız. Yazın da, göstərin də, Rozanı da göstərin ki, getdi orada konsert verdi. Mən Rozadan çörəyim gəlmir, suyum gəlmir bu arada. Və Rozanın heç bir alış-verişim də yoxdur. Prosto sənət dostumuzdur, həqiqəti deyirəm. Niyə Rozadan da yazmırsınız, niyə göstərmirsiniz? O Yıldız Osmanova, sənin də belə görüm, burnundan gəlməsin, yazıqsan. Səni əslində çox istəyirəm. Səni uşağımın toyuna gətirdim. Özün bilirsən, o qədər pul töydüm sənə. Sən niyə deyirsən, Roza bir dənə mahnı oxudu? Nə olar ki, hamınız yazırsınız, yalan əl ver də, sən də ver Rozaya bir qəşəng mahnı, özün də qəşəng yazırsan. Qoy o da oxusun. Mən Rozanın yerinə olsam, bir dənə də özbək dilində oxuyaram. Nətər idi o mahnısı? Rozanın mahnısı nətər idi? Nə? İstədim elə... Demədik gül, mahnını dedik denən. Nəyə gülürsən? Gülməli nə var burada? Yəni özümüzün biz nəyimizsə, ay qız, söhbət yerdir. Biz özümüzü heç vaxt tərifləməyə xoşlamırıq, heç vaxt. Özümüzün malımızı göstərmirik. Bax dədən, bax, istilər məni güdür. Bu arada mənim telefonlarımın hamısının beləcənəm şeyləri qırmızıdır, bax belə, qırmızı. Qırmızı eləmişəm ki, o qırmızı olsun, bəxtimiz taliyimiz, hər şey qırmızı olsun. Hə, gələk bura bir dənə şey yazsam. Nə deyirlər ona, siz deyin. Asılqa. Mismar buram ora bir dənə. Kurtqamı asam ora. Hə, döyğam belə nə gəlir. Hə, Rozadan danışdıq belə. Yəni, mən olanı deyim. Bir də Afağın təzə bir verilişi çıxıb. Afağın verilişində çıxardı sonra Ruski yazışnaya müğənniləri. Sual verirsiniz, nə bilim, Türkandan, Məqadan. Deyirlər, səsi gəlməyik. Eləmiş. Gətir, Roma, gətir. Tax. Hə, bir də baxıram nəyə? Baxıram ki, əslində mən də küsmüşdüm Afaqdan. Keçən dəfə də zəng elədim, məni də qonaq çağırmışlar verilişə. İndi gələcəm də, mayda gəlib bütün verilişlərə çıxacam. Artıq o da maydır. Bu ay mənim ayımdır, bilirsiniz də, mayın 25-i mənim doğum günümdür. Mən doğum günü eləməyə xoşlamıram, əzizlərim. Bu hamı nə qədər doğum günü eləmək olar, nə qədər pul yığmaq olar. Ay, deyirlər ki, tüstünü vermə. Hələ qaynayır. Yəni, görüm, odun gətirəcəm ora. Hə. Odun qoyubdu ki, bunun evini Allah deysin. Hamısını doldurub ora. Bir dənə odun qalıb burada. Bunu qoyum ora, heç olmasa. Nə danışırdıq, nədən danışırdıq, yadımdan da çıxdı. İlə düyü qatmamışsınız. İndi düyü qatırlar. Bir göyü töküyüm, ondan sonra da güyünü. Röfisi göyə bu dəqiqə tökəcəm. Bəh. Ay, 5 saatdır burada özümü öldürürəm. Nətər nə pişirirsiniz? Görmürsünüz nə pişirirəm? Doyuğa pişirirəm da. Bu doyuğa da çox saylı tamaşaçılarımın, odunları buradaymış. Çox saylı tamaşaçılarımın istəyini nəzərə alaraq doyuğa pişirirəm. Çünki əsl, bir də bu Moskvada bu illərim qadan qalım, başına dönüm. Qış qutarmır da, qış qutarmır, ay qardaş, qutarmır. Qışdır ki, qışdır. Hə. Deyin, görün bunu. Tıklayın. Deyirəm də. Niyə demirsən ki? Lalsan. Hə. Və əslində, şeyin verilişində, Afaqın verilişində baxıram ki, ora elə müğənniləri dəvət ediblər ki, onlar elə bütün gün Bakının içində kuruqluyurlar.
Yəni onlar başqa Azərbaycan hansısa bölgəsinə və yaxud hansısa bölgəsindən nə bilim bir Rusiyaya, nə bilim harasa gedib hər onları mən toylarda görməmişəm. Onlar ancaq Bakının ortasında kurukluyor. Siz onlara durursunuz, sual verirsiniz şeydən, bizim müğənnilərdən sual verirsiniz. Yəni şey deyirsiniz ki, bu mahnını kim oxuyub? Əvvəla bir gün mən deyim, açığı deyim. Türkan çox qəşəng oxuyan müğənnidir, mənim çox xoşuma gəlir. Türkanın haqqında danışdılar, düz xoşuma gəlmədi. Yəni, ola bilər şesfasmik mahnılar yazdırırlar müğənnilər. Aranjirovkalarında fərq olur. Amma oxumağına Türkan qəşəng oxuyur. Mən onu oxumağını xoşlayıram. Bu bir. İkinci, durursunuz siz o Bakıda kuruklayan müğənnilərə sual verirsiniz kimdən? Bu qara cəmaatın sevimli müğənnisindən sual verirsiniz. Niyə? Ay qurtdular, ay qarnınız yansın. Niyə verib aləmi qatırsınız bir-birinə? Nəyə lazımdır? Paxıllıq bizim millətin qanındadır. Bu xeyri yoxdur. Niyə verirsiniz? Verməyin də. Onlar da tanımıram. Heç Azərbaycan düzgün danışa bilmirlər. Efirə çıxardırsınız onu. Tanımıram. Tanı da sənin müğənnindir. Niyə tanımırsan? Tanımaq lazımdır. Deməli, bütün göyərtini qəşək axşamdan yuyub doğramışıq ki, yəni efirdə çox vaxt aparmasın da. O verilişdə olan aparıcıları da qınamıram. Ona görə ki, bu günlərim hər adamın verilişə çıxıb reyting verməlidir. Deyən görmə, döyüqa. Getdi döyüqa. Deyəcəklər ki, bu qatı olacaq. Qatı olacaq bu. Ha? Tıklamırlar. Niyə tıklam? İstəmirlər. Niyə? Nə qədər adam olmuşuq da? Nə qayrı, hayır olma. Tıklamasınlar. Vay dədəm, vay. Bunu qız ölməsin. Qız ölməsin bunu. Süzməni yamsın eləməyibdir. Qız ölməsin. Mən süzmə də vururam bura. Qəşəng olsun deyən. Hə. Və hələ bu dəqiqə bu öləcək onsuz da. Ölüb azalacaq bu heç. Hə, Aysun. Ay Aysun, gəl. Demişdin ki, 2000 nəfər olanda gələcəm. Gəl görək. Aç bunun ağzını. Ay Roma. Mənə deyirlər ki, oğlana dinən ki, hər şeyi şey verməsin. Nöqtəsinə qədər, vergülünə qədər. Vermə də. Niyə verirsən? Sən də ki, hər şeyi cəmatın gözünə soxursan. Vermə deyirlər, vermə. Yermə. Oyna dur. Vermə daha da. Ben demiştin 2000 olanda geleceğim. Hı? Bak. Sen varsan bayaqdan canlıda təkcə özüməm. Səni bütün günü görürlər də televizorlarda, toylarda. Hə, paxıllıqlarından qurtduqlarını öləcəklər. İyisinə bax, ay Aysun. Orada biri özünü öldürür ki, düyü qabaqçıdan tökülür. Onu kim deyir? Yox. Büyük qabaqçadan tökülmüş. Onu kim deyir? 2100 nəfərdir bu arada. Hə. Görsən Roma, adamın gey adamı var. Aşmında duyar, şey yazdı. Əziz xalqım, əziz həmvətənlərim, hər birinizi salamlayıram. Xoş gördük sizi. Bugün mən gəlmişəm bura, mən səni sataram yaxşı. Aha. Sonra? Satım gəl. Nəyimi də gül ağarmışam ki, mən yazaq. Nəyi? Görsünüz? Deyir, düşməni qıraqda axtarma. Ha, düşmən ocaq başında. Düşməni qıraqda axtarma. Bugün gəlib bura, nə pişirmişəm sənə, düzünü denir. Nə pişirdim sənə? Lobiya pişirdim. Lobiya. Təzə dolma. Sonra səbzi plov. Hə. Sən buran doğalma görə pişirdin, yoxsa canlıya görə. Yox, zarafatsız bunu keçən dəfədən qoymuşdum deyəm. Bütün gözün çıxsın. Oxudana. Bütün tamaşaçılarım deyirlər ki, Döyüqa, al oradan samavardan bir dənə çay verəcək. Bunun da boynu yerə soxum. Gələ mənim çaşqamı qoyub, qanına belənəsən, ala. O bayaqdan ölüb orada qəbəyin olub.
Gəp elə. Yaxşı soğan, qırmızı soğan, yaxşı soğan, qırmızı soğan. Deyirəm, az nağarsan. Deyir, mama, bu içində dəm yoxdur. Bu mənə versin. Hə də onu dəmirə bir dənə samavarda xahiş edirəm. Tıklayın, tıklayın. Aysunun da fanatları var. Gündə yazırlar mənə qızlar. Seviyorum sizi. Əslində bu şey o gündən efirdə baxıram. Ay nəfəs, Allah sənin canını sağ eləsin. O gün efirdə deyirsən ki, Azərbaycanda halal olsun. Əslində insan özünə öz güvən olmalıdır. Bəli, onu düz eləyir. İnsan özünə güvənir də. Deyir, məndən yaxşı, mənim çox fanatlarım var. Ay qızım, tək ki, sənin fanatların həmişə çox olsun. Olsun, Allah eləsin. Hamınızın olsun. Amma efirdə bütün hamı səni izləyir də, hamı sənə baxır. Elə insanlar var ki, fanat nədir? Millətlə, yəni istəyənləri daha da çoxdur. Yəni insanların qıcığına səbəb olan sözlər heç vaxt deməyin. Püf. Niyə paxıllıqları tutur da? Başa düşdüyün hamısı paxıllıq eləyirlər. Niyə sən onların dilinə düşürsən? Ay qız, başını sal, Allah bir səkiyə çörək verib qazan. Bunun üstünə qoyma. Hə, qoy. Nətər qoyum bunun üstünə? O yanmır axı. Hə, yox, qoyma. Keçəcək deyəm. Aşar ha. Az əl vurma. Dayan. Onda saxla. Düşəcək tövbə. Bir dəfə düşübdür. Mama da O durmayacaqdı. əl vurma. Всё. O çaniki də qırsanız mən bilirəm nə qaracam. Hə, mən düyünü indi tökəcəm. Ucu qaynara düşür. Sən bir saniyə qoyma. Bu nə deməkdir ki? Ucu bir dəfə qırılıb da. Yəni Mən qırmamışam. dəmirin hamısını qırırlar. Ona görə. Bu da düyü. Həlim salıb ucu düyü. Yəni xəbəriniz olsun. Dayanıb yerindən niyə aşır? Bu da mənim düyüm. Gəl bunları apar. Dincəl. Gəl apar bunları. Qırmızı soğan, göy soğan. Sayılı iyi böyle bacaq üstüme etdim. Nə olacaq az? Kənddə rayonda hamı şeydə pişirir. Nə olur? Canım izləyicilərim. Az. Keçən dəfə bizim 22 min adam girib. Özünü Sizə o sizi. zato girib də. Hə, sizdə 2500'lü birdən olmaq. Gördün? Özün nətər tərif. Görsən ay. Sən fəxrlə də sənin qızın. Gör. Yəni ki mənə görə girən olmur da. Onu demək istəyirsən. Sən gör, sən maraqlısan ana. Yaxşı. Sən 1500 nəfər Qazanımı götürərəm. Oxleyimlə bir yerdə. Gəlib oturaram Bakının ortasında. Bilirsən də. Sirkəliyərəm Bakını. Yəni xəbərin olsun. Prosta ocağımız deyəsən. Yox, sən yerini kimə verib? Ay Allah, bütün düz üstümə elə. Az mənim iş görüşüm var elə bugün. Üf. Oy, başım iynələcək. Mən bu cür saç qoyum. Səni iş görüşünə çağıran var, Nurlana xanım. O mənə deyir ki, küsmüşəm səndən. Mənə niyə döyüqa gətirmirsən? Bu arada əziz izləyicilər. İndi gedə, hə, bu özünü reklam eləməyə gəlir. Tövbə, öz şeyini, biletlərini satmağa, bunun konsertinə gəlir. Mənəm yığır, üzr istəyirəm. Canlı yayımda danış. Deyir biz də oturub doğğa yerik. Bizdəsiz. Dağına, daşına qurban olum Şəmkirim. Hər qarışına qurban olum Şəmkirim. Hər qarışına qurban olum Şəmkirim. Şəmkirdən bir yaxşı bir pullu. Sevgi. Şəmkirdən bir yaxşı bir pullu dayı. Yaxşı. Belə o Şəmkir mahnısına pul xərcləsin, belə gedək Şəmkirin içində oturaq bir klip çəkdirək, gətirək paylayaq geçsin. Mahnı ucu hazırdır. Bu öz problemlərini danışsın, öz problemlərini. Öz problemlərini. Ne olur? Yəni də öz reklamlarını. Ay sağ ol. Reklamlarını. İnşallah 28 may Moskvada Nurlana xanımın təşkilatçılığı ilə Bakinski bulvarda. Mənim TikTokumda ad çəkən adam. Xan, Vasif Əzimov bizim çox gözəl konsertimiz. Daldan orada nəsə göstəri verəmirsən. Konsertimiz olacaq və Rusiyada, Moskvada yaşayan bütün izləyicilərimiz, sevənlərimiz, bütün həmvətənlərimiz 28 may konsertimizdə görüşürük Bakinski bulvarda. 29 may Peterdə, Sankt-Peterburgda yenə eyni komandayla bərabər Çömçə gətirin. konsertimiz olacaq Skaska Vostok restoranında. Hər birinizi gözləyirəm, nəysə. Reklamlar bitdi. Reklam. Gidir eləmi bu? Hə, düşməyib. Mənim verilişimdə, Bunun iyisi mənim üstümə oturacaq, sən də olur. mənim verilişim. Getmir bunun iyisi, eləmi? Gərək çimim, eləmi? Sən Yox, sən nə qarırsan ki, səndən Siz getməsin. yəni mal məsi. Yox, yoxdur.
Mənim adına olub onun hissinə də qurban olum, pasına da qurban olum. Əli qabarlı o qədər hisli, əziyyət çəkən, zülüm çəkən. Ayıfdan ayırstırına gedəcəm. Nə olsun, qoy sən bu dəfə də dux eləmək hissi Heç nə olmaz. Bəlkə biri gəldi çək çəkdirir. Etdəylə ki, mamamla canlıda döyüqa pişirirdim. Nə olacaq? Çaniki qırağa qoymuşam. Niyə? Az demədiniz mi ora qoyun? Aman Allah, bu keçifdir. Samavar keçif töyüb, bu dəmalıb bu. Mən eləməmişəm. Ay tova. Samavarı söndürdülər. Mən qoymaq var. Mən bax burada nə işim var? Samavarı söndürdülər. Samavar almışam, bilənim yoxdur. Bir dərdə düşmüşəm, görənim yoxdur. Gedənim gedibdir, gələnim yoxdur. Ay ölləm, ölləm, yarımı görməsən. Bir dənə şir gəlsin. Şirin dalımla gəlir. Hə, bir nəfər şir vurub, hələ şir gəlib çıxmayıbdır. Türkün məsəli. Valla. Gəlməyib də, şir gəlməyib. Elə şir belə ağzını açdın. Gəldi valla şir gəldi axı. Şir ağzını açdı amma gəlmədi bizlərə. Gəldi axı sana gör. Tövbə, tövbə, gəlmədi. Ha? Kim yedi? Bunu TikTok. Bunu gəlmədi. Onlar da zəlli olsunlar. Özümüzü öldürüyor, əlimiz burada qabar olur. Onlar yeyirlər, elə şey olur. Heç dəxli var. Mənim çaşqamı gətirərdilər. Mən şeydə çay içəmirəm. Stakanda. Hamı bir vəfanı istəyir. Kim istəyir? Hamı bir vəfa. Mahmud. Bir vəfa atmısan odlara, elə yandırmısan. Yanarsan. Ha. Şir atırsan? At. Gördün? Mənim qızım. Mənim qızım, yenə qızım. Özüm elə deyirəm, dana görüm atacaqmı? Yalanla şey girdirmə şirdir, eləmi? Girdirmə şir. Fərzət qıssası sadəcə öz gəlməsi. Nə? Yalancı da olur o şirlərdən. Az, mən yarımamışam. Puh, tökülüb elə. Sən mənə şir atasan, ay Aysun. Mənim anam ölsün. Mən elə yarımamışam ki. Məndən şir alma. Sən mənə şir atmazsan. Şir demiş, bax. Bu da şiriymiş, hə? Şirdir bu. Pələng. Şir də pələng deyil. Hə, olsun. Olsun. 3 gün vəfa. Karoçi. Pəh, döyğəm gedir, döyğəm. Tıklayın da. Tıklayın da. Uşaqlar tıklayın da, tıklayın. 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 Deyirlər ki, pul istəməm. Mən niyə burada özümü bu qədər öldürürəm? Niyə istəmirəm ki? Hələ mənə bir nəfər belə çox mədəni zadəganlar kimi danışmaq lazımdır. Yəni TikTokda. Mən başa düşürəm, amma TikTokda özümüzü niyə çıxıram, özümə əziyyət niyə verirəm? Tıklayın. Doyğam düzə pişa piş. Hə, tıklayın. O yana çöndər. Mənə biraz dağ su gətirsin. Çox qatıdır. Dağ su. Doyuğa. İndi bir dəqiqə bu deyil. 4000 nəfər olsun. Hə, Aysun düz deyilmiş. Onu istəyirlər. Ay Allah. Klasına bir 1 milyon olsun ki gəlsin də bu. Bəli. Gördün? Ay özləri yazıblar. Bunlar afriskalardılar. Biz bunlar... İndi sən yadından çıxıb üstündə mikrofon var. Çıxsın nə dedinsə hamı eşitdi də o su məsələsini. Deməli, bu hadisə bir dəfə də maşın şoda olub. Xatirə yəqin indi baxır-baxmır bilmirəm. Xatirə ilə maşın şoda olanda, demək maşın şoda bizim üstümüzə mikrofon qoyular. Çaşı tualetə mikrofonla getmiş. Axşam Murad Dadaşov çox sağ olsun. Bunu canlı yayımda vermədi. Amma yəni ki, hamı bildi ki, biz tualetə mikrofonla getmişik. Vay. Yox, qaynar su nəyə görə dedim? Biraz
Qaynaya demişəm, başqa söz deməmişəm ki, bir balaca lazım idi. Ona görə burada nə var ki, nə demişəm ki, yazıq canım. Eyb yox, eyb yox. Olan şeylərdir. Olan şeylərdir, o yana baxay olan. Sən də ki, nöqtəsinə qədər götür. O yana, o yana. O yana. Hər şeyi çəkirsən, nə olur? Amma bir döyüğa çıxıb ki, tum-tur şey, tövbə. Və duz versinlər mənə. Döyüğəyə tökməyə duz. Duz. Bu ana. Bu ana. Ya, çox qaynar deyil ki. Qodursun çömsə hələ birədən. Qaç. Məni. Məni. Olmaz. Çox şeydir. Ala. Oldu, tum turşuydu. Duz gətirsin. Yağmur gələcək indi. Elə o da mənə indi zəng eləmişdi, görmədim. Nədir? Süt dökün, süt. Yox, süt dövğanı şipşirin eləyir. Şipşirin eləyir. Mən şirin dövğa xoşlamıram. Mən dövğanı turş xoşlayıram. Bir dənə də odun qoyun bura. Ocağım yansın bir dənə də odundan. Bu arada mənim əzizlərim, mənim canlarım, Azərbaycanım. Gəlirəm Azərbaycana, inşallah Allahın izni ilə az qalıfı darxıram. Bir deyən ki, hava istidir orada. Mamam alça göndərmişdi. O belə göycə dölü da, Naxçıvan göycəsi istəyirəm. Naxçıvan. Əslində qəşək. Naxçıvandan da bizə yazırlar, çox yazıblar Naxçıvandan. Onlar da istəyirlər bizim Naxçıvana getməyimizi. İnşallah. Gənə getdim. Ay gözün çıxsın. Ay belə səni bura göndərənin belə ayaqları sınsın. Ay da getdi gənə ağzı bağlı duzu götürdü mənə. Görsən? Görürsən bu nə qədər şey adamdır. Belə şey mi olar? Bıçağı göstərmə, qayçını göstərmə. Deyir şey olacaq, spama düşəcək. Buna bax, getdi gənə şeyə göndərdi. Ay səni qız öləsən. Adam başa düşmür də, xeyri yoxdur ha. 100 dəfə deyirəm. Getdi gənə ağzı bağlı şey gətirdi mənə. Soruşurlar Aysunun şiri hardadır? Ay bala, yalanın artisti yeriyirdi Aysun. Ay camahat, artisti. O şir göndərəndir. Bu kimdir? Bəli xanım. Alo. Ayca. Soruş. Pajalista, gör, Rəqsanə xanım, mən deyir, tüklü bir toyuğum var. Kəsirsən də toyuğun başını yəqin ki. Kəsilib. Necə yolacaqsan? Belə qəşək bir balaca bir... Hə, bir balaca bir qəşək qıraqda bir manqal qalar. 2 dənə də qazeti qoy ortasına yansın. Qazetindən belə qəşək üt. Sonra da içini yar, qoy pörtdət yibajı. O nətər edəsən? Ayaqlarından da hər iki ayağını belə aralayırsan. Bölürsən, belə canım sana desin, pişirirsən. Yanımda olsan... Ya. Kənd toyuğu biraz gec pişir, mağaza toyuğu tez. Yoxla qızım. Hə, indi danışacağım. Tamam, öpüyorum səni qızım. Deməli deyir ki, Rəqsanə xanım, Maşın Şoda nə olmuşdu? Maşın Şoda biz həmişə döyğam hazırdır. Maşın Şodan danışacağım bu dəqiqə. Burada oturum döyğamı bu soğanımla, çörəyimlə yiyeyim. Na bax, bir boşqaf yox, 5 boşqaf gətirirlər. Özlərini də yəni nəzər alıblar. Bu da mənim anamdır. Özə görür canlı yayımdayım. Mama, danışa bilmirəm, canlı yayımdayım. Yiyin, nuş olsun, yiyin. Yiyin, nuş olsun, sağ ol. Yaxşı, mənə bir dənə pomidor gətirin. Mən döyğanı pomidorla yiyirəm. Zarafatsız mən döyğanı pomidorla yiyirəm. At olba. Döyğanın tamını qoy bir dənə baxım. Sonra mən Maşın Şodan danışacağım.
Tövbə. Bunu yesəniz var ey. Deyirsiniz ki, bu qızın əlləri bal deyib bal. Döyüğa döylək. Bomboş qabı neçədir? Bunun qiyməti bahadır. Bu döyüğanın tamı. Özüm canlıda pişirdim ki, mənim əzlərim baxasınız, yiyəsiniz. Yaxşı. Çiğanlar burada yoxdular. Bir salfa. Hamı ağzının suyunu axıdacaqdı. Kim döyüğa yeməsi bizə gəlsin. Bax. Tamı deyirəm, tamı. Sonra demeyin ki, canlıda pişirirsən, göstərirsən, bəlkə nə bilim hamilə var. Döyüğa elə bir bahalı şey deyil də, bunu pişirməyə nə var ki? Nazlı xanım çox sağ olun. Sağ olun, tıklayın, tıklayın. Bax. Bir dəfə döyüğanı soğanla yoxlayın. Görün nə dadacaq. Tamından doymayasınız, valla. O vaxt maşın şouda bizim hamımızın üstümüzdə mikrofon taxırdılar. Yəni, sonraki maşın şoularda, bilmirəm, elə hamısı ciddi var idi, yoxsa yox. Amma bizim olduğumuz maşın şou həqiqətən də çox ciddi idi. Xatirə biz bir qrup uyduq. Saçlı oldu, maşı oldu, qırğınlar oldu. Bir dəqiqə döyüğamı götürüm. Xahiş edirəm, döyüğam qaynayır. Ay mama, ay mama. Bir dəfə də belə qarışdırım. Ha? Roma şişdi nədir? Siz şişibsiniz də orada. İnanın ki, Roma burada ölübdür. Hə. Maşın şouda bizim üstümüzdə mikrofon taxırdılar. Bir günlərimdə, bilmirəm, Xatirənin yadında qalıb. Xatirə nəsə tort yemişdi, nə yemişdi, biraz zəhərlənmişdi. Yəqin canlı yanında Xatirə baxır, təsdiqlər dediyimi. Karoçi, mikrofon üstümüzdə tualetə getmişik. Onu da yazıq Murad Dadaşov bilmişdi. Çünki hər dəqiqəmizi bizim izləyirdilər də. Murad Dadaşov dedi ki, ay Allah evinizi için, siz bilmirsiniz mi sizin üstünüzdə şey var. Mikrofon var. Dərisiniz, siz tualetə gedirsiniz. Dedi, ay Murad, biz üzürlüsən. Yadımızdan çıxıb. Bax, gördünüz, baxın. Bu qızın əlləri qızıl deyib, bu döyüğanı. Səhv demişəm, $200. Səhv deməmişəm, döyüğa belə olar. Ocaqda görünə yəni, biraz şeyə düşsəydi, biraz kartuşka atardım 5-6 dənə içinə. Aysun çağıraq dadına baxsın. Aysonu çağır gəlsin, döyüğanın tamına baxsın. Görsün nə döyüğa pişirmişəm. Ana əllərimlə verim. Ana südü, dağ çiçəyi. Verim, yesin də. Bir balaca qoyum ona. Nazlı xanım çox sağ olun. Nazlı xanım bizə fəryadır. Sağ olun. Ay Nazlı xanım, gedin evdə pişirin. Nazlı, duzlu qız. Gedin pişirin. Bunu Aysona çəkirəm əllərimin. Bu evdə yiyən deyil, onsuz da bilirəm. Az yox, bir qaşığını töküm yerinə. Bütün gəlib şey eləyəcəkdi. Bu qız elədir. Niyə? Afriska, bə dedin ki, sana şey vurmuşam. Vurdum da, şir ismailikləri atmışam. Aferin, öz qaşığımda. Nə qədər şir ismailik atdı bizə. Çox sağ olun, Əksinə xanım, çox sağ olun. Otur, bax, gör nə gözəldir. Heç yer, mənim pulum yoxdur. Ver də, nə olar? $200 ya. Verin də. Nə olar? Reklamçılarım. Nə olar? Nə olar? $200 atın da. Sən niyə yalvarırsan? Maaşını almayıbsan. Niyə yalvarmır ki, o mənim işlərimi görür, əziyyət çəkir. Niyə də yox? Nə istəyirəm mən? Ay Allah, itəyəxim, ananı, ay Allah. Ay Zuzi, bacarlı, izvinite, yəni. Prinses, izvini. Qatı çıxmayıb, orada yazmışsınız, qatı çıxıb, qatı zat deyil. Yox, sən can, gör nə gözəldir. Valla qatı deyil. Super. Çox üstü yürü.
Gene soğandan yiyeyim. Ben nedir iş görürüm. Yağmur oldum. Yiysən soğan. Bunu soğansız yerler mi? Bax gör $200 dəyər yoxsa yox. Oh. Əllərimə sağlıq az. Anana tərif elə az. Ben niye? Aha. Bence bu pahalıdır. Gördün? Ver də onu da. Heç olmasa göstəriş eləyərdin Ben mənə. Xan gəlsin ondan alıp veririm. Mənim yoxum. Mənim yoxum. O şirzat atır, onda var. Bütün koydan da koyalım. Nə, onun şir gəl pişman. Nətər gəlsin? Sən dədənin zanətər çıxıb. Alaq qəşəkdir. Bir çıqıl duz az. Tuzu özüm az vurmuşam. Çox tuz vurmaq olmaz. Ala. Nə? Elə də özüm vur. Çox da vura bilərəm. Hə, bu da şeydir. Bacımdır. Pul göndərirsən xanım. Sən niyə mənim telefonuma cavab verirsən ki? Qapını açın. Bu bura gəlir. Bu da gəlib. Doğanı eşitdilər. Qapını açın. Ay Allah bu. Hadi burada gəl bax qapını. Az oydan şey bura telefonu bura ver ay. Oy, mesajlarım dadım görünüb ya. Qapını kim bilsən məşən? Bu da burada. Allah döyüğüyə görə gəlirlər, tövbə. Şulat bax onu kim açdı be? Mən açıram. Peşmansan bunların əlinə bir şey bişirəsən. Sırası hamısı əllərində bir boşqab cumurlar bura. Bu alçanı da mamam göndərib. Alçanı mən gətirmişəm. Mamam göndərdi. Lobya, alça, 10 kilo yarpaq, Göyərti. göyərti. Sonra gətirdim. Ay, sabır verim. Yox, sən yaxşı sual verin oxşamırsan. Gördün? Mama, üzümdən tuturam o mimikalarından. Hadi canlı yayındayım. Danay bacı açdım qapını. Açdım. Davay. Su ye. Dayan. Ah, sənə ana qurban olsun. Allah məni öldü. Canlı deyir səni görüb var. Ana qurban olsun sənə həyatım. Ay, göstərmiyor. Ay senin boğazına dönüm. Ay sənə qurban Oradan mənə olum. baxır, az ölüm ha. Sevgim. Ay Allah, zaçım sılım. Halal olsun ha, sen Rus yazışmısan. 3200 nəfər. Sevgi. Aysun, Tıklayın uşaqlar, tıklayın. biz onunla nəfəs alırıq. Maşallah, maşallah. Hamımız onu çox istəyirik. Maşallah. Allah bəxtin taliyin gözəl eləsin, gözəl olsun. Qoymadı, sual vermək istəyirdim ona. Qoymadı. Son vaxtlar zarafatsız elə bilirəm ki, mən özüm elə bilirəm də, onun mənə qarşı sevgisi azalıb, istəyi azalıb. Nə bilim, biraz soyuqluq var elə bilir mənə qarşı Aysunda. Öz içimdə elə hiss edirəm. Bəlkə də yanlışdır bu, yanlış hiss edirəm. Amma mən uşaqlarımı çox istəyirəm də. Yəni, düzdür, bütün valideynlər evlatlarını çox istəyirlər. Mən onları çox istəyirəm. Yəni, onlara görə canımı da qurban verərəm. Onlara görə hər şey eləyərəm də. Yəni, həmişə də eləmişəm. Yəni, Aysuna demişəm, toxunan olanı, nə bilim, bilmirəm. Yəni, hər şeydən keçərəm də evlatlarım üçün. Yəni, o dərəcədə. Mənə elə gəlir, bəlkə də mən elə hiss edirəm. Elə bilirəm, soyuqlaşıb Aysun mənə qarşı. Nə bilim, elə düşünürəm. Yağmur bağlı uşaqdır, ümumiyyətcə. Yağmur heç vaxt mənə istəyini bildirməyib. Ümumiyyətcə, mənim uşaqlarım mənə istəklərini bildirməyiblər də. Yəni, məni bilmirəm, niyə? Elə bildirməyiblər. Alo. Hə, yaxşı. Sən yaz da. Hə. Bəlkə də, bilmirəm, yalan deyirəm. Bəlkə də qızına öz sevgisini verib, qızını daha çox istəyir. Ona bax, deyirdi, Döyqaya vermərəm $200. Deyir, bunun prodüsörü gəldi, Döyqanı afriskalar. Soğanı hər aparırsan? Soğansız doğum. Evdə yoxdur. Gözün çıxsın. Hə. Bəlkə də ola bilər sevgisini daha çox sevgiyə verib. Sevgisini daha çox sevgiyə verir. Amma ana başqadır. Nə olur olsun, ananı evlatla əvəzləmək, nə bilim, mən eləyə bilmərəm. Bilmirəm, nə bilim, Aysun bəlkə də. Amma mən elə düşünürəm. Bəlkə də elə deyil Aysun, mən gənə də həmişə kimi çox istəyir. Yağmur bir başqadır. Yağmur ümumiyyətcə, o çox qapanıq qızdır. O çox qapanıq uşaqdır. O, yəni, heç bir şeyi bildirmir, heç bir şeyi demir. Yəni, mən hiss eləmirəm də, görmürəm.
Aysun gənə hərdən birdən bir problemi olanda, bir çətinlikdə, nə bilim, nə isə əsəbləşəndə, nəsə olanda məndən bölüşür. Mən ümumiyyətcə, nə bilim, amma mənim əzizlərim, bilirsiniz necədir? Mənim artıq may ayının 25-də 46 yaşım olacaq da. Nə az, nə çox. Yavaş-yavaş qocalır. Yəni, elə bir az yaşım da yoxdur. Mən uşaq deyiləm, gör neçə yaşım var. Və üzü sulukən getmək lazımdır bu dünyadan. Üzü sulukən və necə deyim, belə mehribancasına, belə qəşəng, hörmətli şəkildə. Bax belə, hörmətli şəkildə. Amma belə də ki, mən ad almalıyam mən. Niyə də yox? Niyə də yox? Niyə mən ad almamalıyam? Niyə mənə dövlətimiz tərəfindən ad verilməməlidir? Verilməlidir. Mən də Azərbaycan xalqının evladıyam. Mən də Azərbaycan xalqının vətəndaşıyam və müğənnisiyəm. Əgər bir müğənni oxuyanda onun qarşısında bir 300, 400, 500 kütlə yığışırsa, artıq o xalqın artistidir. Və bizim hamımız qiymətlənməliyik və mən düşünürəm ki, hamımız almalıyıq və bizim hamımızın haqqıdır bu. Mən almalıyam, şəxsən mən də almalıyam, mənim sənət dostlarım var, onlar da almalıdır, niyə də biz yox almayaq? Bugün sabah baxacaqsan ki, uşaq-muşağa hamısına ad verilib, nəyə görə? Ona görə hörmətli dövlətimiz yəqin ki, bir vaxtlar bu nəzərə alınacaq. Bir də son vaxtlar hamımız istəyirik konsert eləyək, hamımız istəyirik konsertlərimizə gəlsinlər, izləsinlər, baxsınlar. Bizim də sevənlər var. Əslində biz konsert eləsək, o birisi o elit müğənnilər dediyiniz A-klasslar var. Onlardan çox adam yığarıq biz. Elə də yığmışıq həmişə. Və istəyirəm ki, bizim də konsertimiz olsun. Elə mən də Heydər Əliyev adına sarayda konsert eləməyə artıq mənim vaxtımdır, eləməliyəm. Yaşıl teatrda eləmişəm, ondan sonra Şəfa stadionunda eləmişəm və istəyirəm bu illərim artıq başlayaq eləyək. Bizim hamımızın haqqımızdır. Hamımız eləməliyik, hamımız eləməliyik, uşaq-muşaq. Amma mən bu günləri bu cavanlar gəlirlər, restoranlarda oxuyurlar. Onlara konsert kimi baxmıram. Əslində, bax, Bakıda baxıram da, nə bilim, Röyə gedir, Aygün gedir, onlar gedirlər. Bu Türkiyədə hamısı nətər bu Günayda, nə bilim, Cahidədə zətdə çıxırlar. Yəni o səhnələr kimi bəli, onlar yaxşıdır. O konsert deyir ki, şou proqramdır. Şou proqramlara da biz hamı çıxmalıyıq. Bilirsiniz necə? Mən ümumiyyətlə heç vaxt insanları bölməyə xoşlamıram. Açığı müğənniləri, bu müğənnilərimizə aiddir də. Nə bilim, A-klass, B-klass, C-klass, C-klass. Mən düşünürəm bizim hamımız eyni insanlarıq. Biz hamımız Azərbaycanlıyıq və hamımız da bir-birimizi sevməliyik. İndi ola bilər kimisə səsi bu boydadır, kimisə bu boydadır. Amma bir söz deyim də, bu günlərim efirə çıxan 99 yox, 100% bəzi çıxan efirə müğənnilər var ki, onların heç birinin səsi yoxdur. Heç birinin səsi yoxdur. Demək olar ki, hamısı, necə deyim, Şesfasmik oxuyurlar. Şesfasmik Şur muğamı o qədər gözəl muğamdır ki, indi burada bizim sənətkarlarımız var, hamısı baxırlar, izləyərlər. Yəni, ayıb olar da, mən özümdən, başımdan böyük danışım onların qabağında. Amma olanı deyim, Şur muğamına ürək lazımdır, ürək istəyir Şur muğamını təqdim eləməyə. Bugün də hamısının oxuduqları nədir? Müxalifdir, Şurdur da, yəni bunu tutururlar. Mənim də mahnılarım hamısı müxalif olub, Şur olub. Bütün mahnılarım inanınmı, yaristlər atar məni, o bilər, mən bilərəm. Bu zamana kimi mən açığı bir söz deyim, bəli, çox peşmanam. Mən uzun illərdir, niyə mən konsert verməyim, konsert haqqında danışdım mən. Verməliyəm, mən də verməliyəm. Amma bir şey var, mən bir söz deyim də, konsert salonlarına gəlirsən, gedirsən ki, mən konsert vermək istəyirəm. Və yaxud mənim sənət dostlarım qalxırlar orada deyirlər ki, bura icazə yoxdur. Mənə deməyiblər, əstağfurullah, mən yalan deyirəm. Amma mən eşidirəm də, bəzi müğənnilərimizin hamısına atqaz gəlir çoxuna. İcazə vermirlər. Niyə? Nəyə görə? Niyə icazə vermirsiniz? Qoy bizim müğənnilərimiz hamısı sarayda da konsert versinlər, kongres zalda da versinlər. Hər yerdə bizim haqqımız deyilmi? Biz də müğənni, bir də Azərbaycan xalqı müğənnisiyik də. Niyə də yox? Qoy olsun. Bir də mən düşünürəm ki, biz sən nə eləmək lazımdır əslində? Səhv eləmirəmsə Özbəkistanda mı, yoxsa Türkmənistanda mı? Özbəkistanda müğənnilərə lisenziya eləyirlər. Elə bir lisenziya qoyurlar ki, hər adam televiziyaya çıxa bilmir. Bax, elə şey yaranmaq lazımdır. O çox yaxşı bir şeydir. Onda müğənni seçilir. Görürsünüz, Yıldız Usmanov orada nə oyunlar oynayır. Amma hamısı bizim xalqımızın evlatlarıdır. Prosto biraz başlarından böyük danışırlar. Biraz nə bilim... Ha?
Hə. Başlarından böyük danışırlar. Nə bilim, biraz başlarından yekə danışırlar. O onu bəyənmir, bu bunu bəyənmir. Olmaz. Mən hamını da bəyənirəm, hamısını da çox istəyirəm. Prosta muğam oxuyan muğam oxumalıdır. Estrada oxuyan estrada oxumalıdır. Bizim də janrımız oxuyan bizim janrımız oxumalıdır. Xahiş edirəm. Yəni, əslində açığı, mən efirdə gələndə deyəcəm onu. Mən şəxsən elə müğənnilər var ki, çıxıb muğam oxuyanda mənim gülməyim tutur. Yəni, ayıbdır. Eyni boğaz, eyni muğamatın sözləri, eyni. İnsanın əti tökülür. Elə muğam oxuyanlar var ki, onun qabağında məsələn, o insanların oxumağı ayıbdır. Həqiqi sözümdə. Amma elə çünki insanlar muğam oxumaq üçün illərini, aylarını, nə bilim, günlərini veriblər də. Başa düşdünüz? Yəni, bu belədir. Bir də verilişlər çoxdur verilişlərimiz bizim. Amma qabaqçı kimi görmürəm verilişlər. Bax, mən də bir vaxtlarım sənətə gələndə mənə hamısı deyirlər ki, bayağı ifaçı. Bayağı siz nəyə deyirsiniz? Abala, bayağı nə deməkdir? Biz, bayağı nədir? Bizim elə dədəmiz, babamız, bütün şurusda oxuyan müğənnilərin də oynaq mahnı oxuyanlar hamısı bayağılar mı olubdur? Yox, səhv danışırsınız. Düzdür, bugün efirdə məsələn, köhnə müğənnilərin hamısı bugünlərim efirdə məsələn, oxumurlar da, çıxmırlar. Çıxmalıdırlar. Mən də çıxmalıyam, xatirə də çıxmalıdır, iradə də çıxmalıdır. Onlar başqa-başqa janrlarda oxuyan müğənnidirlər, mən başqa janrdayım. Mən əslində, inanınmı, o bilər, mən bilərəm, yar istər atar mənim. Mən bu mahnıları, məsələn, Niyaməddin Musayev xalq artistimiz, Məmməd Bağırzadə xalq, o müğənnilərdən sonra, bax bu yolu mən təzdən gətirdim. Mən təzdən gətirdim, bu şezfasmikləri saldım moda. Ona görə də mənim gəlməyimdən mənim hay-küyüm, səsim küyüm, ailəm dəydi bir-birinə. Nəysə. Bu arada hamınızı öpürəm. Nə deyirsən, ayrı olma. Sağ ollaşaq, vaxtımız çatdı mı? Bu doyğanın da qiymətini qoyaq mı? Və bizim reklamlarımız gəlibdir. Çox reklamlarımız gəlibdir. Gələn həftə inşallah yenə 2 dəfə dalbada canlı yayım açacağım. Getdikcə baxacağım, görəcəm ki, mənim canlı yayımma sizin, yəni, görsəm ki, siz mənim canlı yayımı daha çox istəyirsiniz, çıxım canlı yayıma. Bax, elə ondaca başlayacağım çıxmağa. Moderator oradadır mı? Oradadır. Moderator nə deyir? Nə yazırlar? Bir yazılanları oxu cəmaata bir görək nə deyirlər də. Nə yazırlar? Gəlin suallara biraz cavab verək də. Mən də Moskvadan qayıdan ki, birinci Damla gilə gedəcəm. Damla ilə barışmışam. O çox istəyirəm. Aramızda soyuq buzlar əriyib. Elə birinci aeroportdan birbaşa sizə gələcəm, Damla, xahiş edirəm. İndi sən mənə öz məharətini, belə qollarını çevirərsən, mənə yemək pişirərsən. Gələcəm sizə. Hə, suallara cavab verim. Nə yazırlar suallarda? De görək. Ay duman gəl, geday balam, ay balam, bu dağlardan. Elə ağlamağım gəlir ki, mən muğam oxuya bilmirəm. Mən belə də özümə uyğun, yəni muğamat oxuyan deyiləm axı mən. Və dırnaqlarımı da görürsünüz. Gələn həftə yazın, nə pişirim canlıda sizə? Nədən danışaq? Nə eləyək? Nə qayıraq? Nə tər eləyək? Bayaqların bir adam biraz başından böyük danışdı. Ona əsəbləşdim telefonda. Qurban olasan onun yanında oturana, özü bilir kimi deyirəm. Allaha and olsun. Sənin başıma bir od eləyərəm, adın yadından çıxar. Mən sənə röya zat deyiləm ha. Özü elə yığışdır ki, mən beynimi başından oynatma. Tövbə deyirəm Quran haqqı, özü bilir kimə deyirəm. Səni belə nətər deyimi, diri-diri bastırıb yiyərəm. Ağıllı ol. Başından da böyük danışma ha. Başından böyük danışma, özü yığışdır. Mən sənə ötəri uşaq deyiləm, sənin ağzı belə cıraram. Biləsən. Hamı yazıb ki, bəs qutabı pişirin gələndə. Qutab? Hə, mənə deyim, onda şey göndərsinlər. Şax plov. Şax plov da pişirə bilərəm. İndi bu dəqiq evdə bir səbzi plov pişirmişəm ki, tamından doymaq olmaz. Bugünkü doyğamız bitdi. Bitdi. Reklamlarım davam eləyir. Və Moskva şəhərində reklamları qəbul edirəm. Azərbaycanı da qəbul eləyəcəm. Yavaş-yavaş da, yavaş-yavaş. Birdən olmur ki. Amma birbaşa istəyirəm Azərbaycanın hara gedəm. Düzdür. İsmarıcı kimə göndərdim, özü yaxşı bilir. Sənə bir toy tutaram ki, toyun yadından çıxar. Yaxşı, ağıllı ol. Ağıllı. Mənə qarşı çaşmır. Mənə qarşı çaşan, tık, aşır. Mən səni aşırtmaq istəyirəm. O da səni aşıbsan uca da, yoxsa. Bu qədər. Və öpürəm sizi.
Öpürəm sizi gələn həftəyə qədər. Gələn artıq həftə içində gələn 2 dənəsindən canlı yayım olacaq və bir çox yerlərə dəvət edir. Oradan reklamlar çəkib sizinlə paylaşacağam. Hələlik.